polis və prokurorluq orqanlarının əməkdaşlarının keçirdiyi istintaq hərəkətləri və əməliyyat axtarış tədbirləri nəticəsində qeyri-aşkar şəraitdə törədilmiş qətlin üstü açılıb. Bu barədə Daxili İşlər Nazirliyi və Respublika Baş Prokurorluğu məlumat yayıb. Bildirilib ki, paytaxtın Biləcəri qəsəbə sakini Çiçək Əsgərova oktyabrın 16-sında Binəqədi rayon polis idarəsinin 6-cı polis bölməsinə müraciət edərək həyat yoldaşı Elvin Həbibzadənin oktyabrın 14-də özünə məxsus BMW markalı avtomobillə evdən çıxıb getdiyini və geri qayıtmadığını qeyd edib. Məlumatla əlaqədar itkin düşmüş şəxsin yerinin müəyyən edilərək tapılması istiqamətində müvafiq tədbirlər həyata keçirilib. Nəticədə Həbibzadəyə məxsus avtomobil Qaradağ rayonunun Qızıldaş qəsəbəsində tapılıb və nəqliyyat vasitəsinə baxış keçirilərkən salonda qan izləri aşkar edilib. Oktyabrın 25-də Elvin Həbibzadənin üzərində zorakılıq əlamətləri olan meyidi Xəzər rayonunun Türkən qəsəbəsindəki evlərdən birinin qarşısındakı su quyusunda aşkar edilib. Hadisə yerinə cəlb edilən Fövqəladə Hallar Nazirliyinin müvafiq xilasetmə qüvvələri meyidi oradan çıxarıb. Polis və prokurorluq orqanlarının əməkdaşlarından ibarət istintaq əməliyyat qrupunun üzvləri məhkəmə tibbi ekspertizasının da iştirakı ilə hadisə yerinə və meyidə baxış keçiriblər. Faktla bağlı Binəqədi rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlanılıb. İlkin araşdırmalarla müəyyən edilib ki, Bakı şəhər sakini Səbuh Ələkbərov yaxın qohumu Rəşad Fətullayevlə qabaqcadan cinayət əlaqəsinə girərək ailə məişət zəminində yaranmış mübahisəni həll etmək məqsədi ilə Elvin Həbibzadəni idarə etdiyi BMW markalı avtomaşınla oktyabrın 15-də axşam görüş bəhanəsi ilə Qaradağ rayonunun sahil qəsəbəsinə gəliblər. Avtomaşında tərəflər arasında kəskin mübahisə yaranıb. Elvin Həbibzadə Ələkbərovun və ailəsinin ünvanına layiq ifadələr işlədərək avtomobildəki bıçaqla onun sol əlinə xəsarət yetirib. Bu zaman Ələkbərov müqavimət göstərən sürücünün qollarını tutub və Fətullayev qayçı ilə arxadan onun boyun nahiyəsinə zərbə endirərək Həbibzadəni qətlə yetirib. Daha sonra hər iki şəxs izi itirmək məqsədi ilə meyidi həmin avtomobillə Xəzər rayonuna gətirərək burada Ələkbərovun babasına məxsus evin qarşısındakı quyuya atıblar. Qeyd olunan ağır cinayət əməllərini törətdiklərinə əsaslı şübhələr olduğuna görə Səbuh Ələkbərov və Rəşad Fətullayev Cinayət Məcəlləsinin 120.2.1-ci maddəsi ilə oktyabrın 25-də şübhəli şəxslər qismində tutulublar. Hazırda cinayət işi zəruri istintaq və əməliyyat axtarış tədbirləri davam etdirilir.